ATV ve Soyun təqdim etdiyi Kim Kimdir verilişi efirdədir. Deyirlər ki, kimisə yaxşı tanımaq üçün gərək o adamla yol yoldaşı olasan. Elə Kim Kimdir'in qonaqları da bugün 10 naməlum işləşi ilə birgə yola çıxacaqlar. İndi kim kimi tanıyacaq, kimin intuisiyası, kimin məntiqi daha güclüdür, onu gedişatda biləcək. Odur ki, Kim Kimdir verilişinə xoş gəlmişsin. Maraqlı peşəsi, qeyr-adi bacarığı, vərdişi, istedad olan hər kəs Kim Kimdir de iştirak edə bilər. Bunun için Instagram'da Kim Kimdir ATV səhifəsinə mütləq müraciət edin və Kim Kimdir verilişində maraqlı qonaqlarla bir yerdə iştirak edin. Yenə isə keçək qonaqlarımıza. Bugün olduqca maraqlı qonaqlarımız var və əminəm ki, çox maraqlı oyunun şahidi olacaq. İlk qonağımız çox emosional xanım. Sazlı sözlü Aşıq Telli Borçalı. Can, can, can. Telli, hoş gelmişsin. Sağ olun, hoş gördüm. İmkan vermirler, salamlaşalım. Gör ne kadar sevirler. Çok sevirler. Sizin gelişim. Ben de seni çok seviyorum. Hoş gördük sizleri. Necəsən? Eyalayam. Yaxşısan. Çok güzel. Üzü o tarafa diyelim. Tamaşaçlar da bizi yaxşı, seni yaxşıca görsünler. Bu qonaqlarımıza da deyirəm, hoş gelmişsiniz. Onlar da seni salamlayırlar. Hoş gördük sizleri. Salamlayıram. Telli, bilirəm. Bilirəm ki, çok istəyərdin sən tək yarışasan, iştirakçıları tək tapasan, ama bu mümkün deyil. Təəssüf, sənin rəqibin var. Görək, Telli'nin rəqibi kimdir? Gəlsin görək, kimdir o? Telli görmək istəyir, o rəqib kimdir? Görmək istəyirəm, bura gəlsin. Gəlsin, bu meydana gəlsin. Bu meydan, bu şeytan. Bu meydana isə gəlir, hər kəsin çox gözəl tanıdığı. Sevimli, yumur, gülüş ustası Fərda Xudaverdiyə. Fərda. Nə tərsən, Fərda, gəsən mən görürsün. Sən keç o tərəfə. Yox, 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 yox. Fərda, sən buradasan, sən buradasan. Hə, yaxşı. Mən belə başlaşdım, siz ringə gəlmişsiniz, Fərda. Bugün aşıq sənəti ilə rap sənəti qarşı-qarşıyadır. Rapə keçmişsən. Neyini, may qardaş? Neyini, pul yoxdur. Ya, az-az olsun, hamısından. Hamısından biraz-biraz. Bir işdən çox çıxmır da, onu bilirsiniz. Saza keçmək fikrin yoxdur, hə? Yox, nə badə. Yox, yox, yox. Çörəyimizə bahis olar, o elə rap desin. Sən necəsən, qardaş? Şükür, sən necəsən? Siz necəsiniz? Yaxşılıqdır, buradasınız inşallah. Hə, belə. Artıq görünür ki, maraqlı, həyəcanlı, biraz da, belə deyək də, ara sıra bir əsəbi oyun keçəcək, Fərda. Olur, arada. Allah ya sənə verəcək ya da mənə, baxaq da indi görəcək. Yaxşı, dalaşmayın, dalaşmayın. Onu aşıqlara dəyərsən. Təni, Fərda bir dəfə iştirak edib. Siz necəsiz? Təcrübəlidir. Onlara danışmaq olmaz, hə, bana özüm deyək. Danışmaq olmaz, onlar toxunulmazdır. Beləliklə, Fərda və Aşıq Telli qarşınızda. Qeyr-adi bacarığı, istedadı, maraqlı peşəsi olan 10 naməlum iştirakçı var. Onlara diqqətlə baxırsınız, onların növbə ilə tapacaqsınız. Hər tur 100 xaldır. Kim öz növbəsində səhv eləsəm, topladığı xallar keçir rəqibin hesabına və oyunun sonunda Telli. Xal hesabı ilə qalib gələn qonağımız sponsorlarımızdan çox dəyərli hədiyyələr qazanacaqlar. Ona görə də güzəşt yoxdur bir-birinizə. Oyuna aparmalısınız, iştirakçıları Fərda tapmalısınız. Telinin o qədər böyük ürəyi var ki, lab axıra yaxın görsə ki, vəziyyət ağırdır. Deyəcək Fərda, götür. Nəyi var eləyər yəni mən? Məndə o ürək yoxdur, açıq nə deyim. Bəlkə sən o da olsan. Baxsana deyim mənim. Bəlkə sən o da olsan. Mən nə var o deyiləm. Telini mən bildiyimə görə uduzmağı sevmir. Heç sevmir. Heç sevmir. Kaşsan futbolçu olaydın, ay Telli. Balatelli ilə mi? Balatelli Borçalı. Balatelli Borçalı. Yaxşı, Telli Borçalı. Gəlin, 10 naməlum iştirakçıya diqqətlə baxaq. Diqqətlə baxdınız.
Və telif. Fikir verdinizsə orada 11 nömrəli iştirakçı da var. Sual ola bilər ki, nəyə görə 10 yox, 11 iştirakçıdır. O 11 nömrəli iştirakçı sizin hansınızın oyuna birinci başlayacağını müəyyən edəcək. Siz onu variantla tapacaqsınız. 3 variant səsləndirəcəm Fərda. Kim bax siqnal səsindən sonra bu düyməni tez sıxsa, doğru cavabı səsləndirəcək və oyuna birinci başlayacaq. Və mən deyim ki, telif. Oyuna birinci başlamaq şərtdir. Çox vaxt oyuna birinci başlayan kim-kimdirin qalibi olur. Ona qədər düyməni tesmaq lazımdır. Beləliklə, 11 nömrəli iştirakçı kimdir? 3 variant var. Tarakan deyir, tarakan saxlayır, tarakandan qorxur. Hə, nə, nə, nə? Sənə lazım idi danışma. Beliş, bir... Buna dünya baxır, belə haqsızlıq olar. Bəs elə dünya baxdığına görə. Parmağı saxlayıb burda. Sən də əlin oradaydı da. Sən də əlin burda. Çox sağ ol. Telli. Halal eləmirəm. Bəli. Telli, bildin də kimlə oynayırsan. Bax, gördün də rəqibini. Kimdir? 11 nömrəli iştirakçı. Bizim xanım iştirakçı. Diqqətdən baxsan bilər. Doğrudan tarakan yeyir, hə? Bilmirəm, mən səndən soruşuram. Sən bilirsən də Çində tarakan yeyirlər. Bunun heç xəbəri yoxdur elə belə. Qurbağa da yeyirlər, ilan da yeyirlər. Cavabın yoxdur, əlün niyə vurmursan bunu? Xanımların intuisiyası güclü olur, bax. 10. Mən... Nə? 10 yox, 11 nömrəli iştirakçı. Telli, 11 nömrəli iştirakçı. Bax, düz mərkəzdə deyənən var, hündürdə, xanım iştirakçı. O... Nəyindən məşğuldur? Tarakan yiyir, tarakan saxlayır, yoxsa tarakandan qorxur? Tarakandan qorxur. Tarakandan qorxur deyirsə. Yəni o tarakan yiyə bilməz. Yox. Saxlaya da bilməz. Yox, qorxur. Qorxur, yaxşı. Onda telli, deyirsən ki, mən təsdiq edirəm ki... Onlar şəhərə zada çıxır, gəzir, dolanır. Mən təsdiq edirəm ki... 11 nömrəli iştirakçı tarakandan qorxur. 11 nömrəli iştirakçı. Aşıq Telli deyilədi ki, siz tarakandan qorxursunuz. Bu, həqiqətən belədir. Doğrudur, bəndən. Doğrudur. Doğrudur. Gördün, Telli. Nətər sevmirəm ben. Gördün. Bəs deyildin. O tarakandan qorxur. 11 nömrəli iştirakçı, zəhmət olmasa yaxın gəlin. Güya bubırçı xanım tarakandan qorxur. O məncə yiyir tarakandan. Xoş gəlin. Adınız nədir? Hüsniyə. Hüsniyə. İndi biz sizə burada bir tarakan göstərsək, siz... Ver onu mənə, xayət edin. Yox, zarafatdır, zarafatdır. Bax, hala pisləşdi, hala pisləşdi. Tarakan haqqında bir də məlumatım var ki, yeganə həşəratdır ki, qanı yoxdur. Qansızdır. Gör, nə gündədir, da o. Qansız heyvandan da düz elir, düz qorxur, da o. Adam, adam, sən nə qansız adam? Tarakana demək lazımdır onu. Hüsniyə, çox sağ ol iştirakına görə. Arzu edir ki, sən tarakandan heç vaxt qorxmayasan. Ama yeseydi, burada da ikisini yeseydi, şov partdı ya. Yox, göründü necə olardı, onu yisə. Çox sağ ol Hüsniyə iştirakına görə, buyur. Təşəkkür edirik. Telli, təbrik edirəm. Oyuna birinci sən başlayırsan. Gəl, baxaq görək iştirakçılarımız kimlərdir. Lövhə ilə tanış olaq. Birinci haqsızlıqda öyle mən. Rəqs edir, gecələr yatmır. Gecələr yatmır, mən bir balaca kömək üçün deyəm ki... Heç nədə kömək zəd lazımdır mənə. Yox, deyim də nə işlə məşğuldur, nəyə görə gecələr yatmır. İşləyir deyəm. Operatordur. Yəni, taksi şirkətində operatordur. Başa düşdüm. Yoga mütəxəssisi. Alo, taksi xidməti. Gecə üçdə. Telli, aşıq, tənbəl adam, şirniyyatçı, məşhur rəqqaz, teatrda işləyir, saç ustası və naməlum. Deməli, əziz qonaqlar, naməlum necədir? Naməlumu əgər tapmaq istəsəniz, tutaq ki, Telli və ya Fərda, deyirsiniz ki, mən naməlumu tapmaq istəyirəm. Mən onun kim olduğunu deyirəm və siz o iştirakçını tapırsınız. Onu tapsanız, hesabınıza 200 xal yazılacaq. Telli, ondan başla. Naməlum. Ondan başla, birinci 200-ü götür. Sənə Hasan'da olsun elə. Telli, Fərda hər variantı əl atacaq. Pişmiş adamdır. Kim axtarıq, Telli? Təmbəli. Təmbəl adamı? Səncə çətin deyil. Təmbələ dəymə, axıra yaxın oturacaq o, ona dəymə. Teatrda işləyən var.
Sonra məsəl üçün yoga mütəxəssisi var ki, sən özün də yoga ilə məşğul olan adam kimi. Tənbəl adamı, yaxşı. Telli deyir ki, mən tənbəl adamı tapmaq istəyirəm. Kimdir tənbəl adam? Bununla da hədiyələri mənə halal elə. Hələ birinci turda. Mən təsdiq eləyirəm. Yox, birinci de görə kimdən şübhələnirsən? Bir nömrədən. Bir nömrə deyirsən tənbəl, nəyə görə? Nə bilim, duruşundan zadın biraz belə yazıq, belə durur. Haldan düşüb elədir ki. Hələ bir yorulu, hə, belə təbii. İşləməklə qətar ası yoxdur. Sirkeyinlə yatmaq istəyir də, geçsin yoxdur. Təsdiqlə də, qutar da, təsdiqlə. Mən təsdiq eləyirəm ki, bir nömrəli iştirakçı, təmbəl. Təsdiqləndi. Fərda, razısan yoxsa yox? Qətiyyə. Yəni, təmbəl adam deyil bir nömrəli iştirakçı. Birdən olsa, olsa... Olsa 100 halı qazanırsan. Yox, o deyir ki, yox, mən başqa nə yox, gedib sən şirniyyət evinə şirniyyət baxarsın. Əlbəttə elə olur. Nəsə, sən bir deməsən, axı deyirsən ki, yox, ola bilməz. Nəyə görə yox deysən? İndi görəcəksən, deyil mi? Telli, tənbəl adamlardan bir şeirmi, bir qəzəlmi bilirsən? Bax, tənbələ aid bir şey deyim da. Aha, de. Biri çox tənbəl imiş. Hə, deyirlər ki, ay tənbəl, soruşurlar. Yemək mi yaxşıdır, yatmaq mı? Ayda, tənbəl fikirləşir ilahi. Yatmağı desəm, axı durandan sonra acından öləcəm, yeməkdə yaxşıdır. Deyir, qardaş, bilirsən nə var, yəyə yatmağa Allah xeyir versin. Maraqlı cavabdır. İndi görək, bir nömrəli iştirakçımız o yəyə yatan tənbəllərdəndir, yoxsa ümumiyyətlə tənbəl deyil. Bir nömrəli iştirakçı, Aşıq Telli, əminliklə iddia elədi ki, siz tənbəl adamsınız. Sən həqiqətən tənbəl olsan, sənlə aramız dəyədir. Siz həqiqətən tənbəl adamsınız. Mən Fərdanı təbrik edirəm, qalib oldum. Mən tənbəl deyiləm. Tənbəl deyil. Bax, görürsən. Fərdaya sevinməyə imkan yaradırsan. O tənbəl deyil. Mən sənə dedim, ay bacı, o birazdan özü oturacaq. Görüntü, görünüş aldadıcı ola bilər. Çox təəssüf, növbə keçdi Fərdaya. Amma narahat olma, xalın yox idi. Yəni, heç bir xal itirmirsən. Hə, onlar da. Oyun hələ təzə başlayıb. Fərda, kim axtarırıq? Bak, gecələr yatmayanla tənbəllər birazdan özlərin... Gecələr yatmayan birazdan başlayacaq əsnəməyə, o aydındır. Çox günüz yatmalıdır. O heç, o da hazırdır, rəqs eləyir. Və məşhur rəqqas. Məşhur, nə tər məşhur, tutsa da mən tanımıram. İnşallah ki, məşhur olsun. Amma çox adam tanıyır onu. Hal-hazırda iştirakçıların arasındadır, bəli. İşıqlara görə mən tutanım. Çox adam tanıyır. Məşhur rəqqas 8 nömrədən, Allah xeyir. 8 nömrəli, mən təsdiq edirəm ki... Mən təsdiq edirəm ki, 8 nömrəli iştirakçımız... Məşhur... Məşhur rəqqasdır. Və təsdiqləndi. Deli, bəlkə sən tanıyırsan məşhur rəqqas kimdir? Mən tanıyıram. Tanıyırsan, amma demirsən. 8 nömrəli iştirakçı, Fərda Xudaverdiyev iddia elədi ki, siz məşhur rəqqassınız. Bu, həqiqətən belədir. Təəssüf, amma mən həmin iştirakçı deyiləm. Təəssüf. Qarda, çox təəssüf. Bəxtim, mənə yol göstərirdin, qardaş. Sənə lazım idi. Qardaş, qulağını qaşıysam. Belli əsəbiyəm, əsəblərim mənə. Fərda, Fərda. Amma mən bilirəm, rəqqas kimdir. Bax, iki oyundur, yəni iki turda heç biriniz iştirakçını tapa bilmirsiniz. Tam əminliklə deyirəm. Sən də kömək eləmişsən, aramız dəyəcək. Tam əminliklə deyirəm, Fərda. Zinka Mega balıq yağlarından qəbul eləsən, bütün diqqətini, fikrini toplaya biləcəksən, cəmləyə biləcəksən, yaddaşın güclənəcək və nəzərdə çatdırım ki, Zinka Mega dərman deyil, balıq yağıdır. Çox gözəldir, çox effekti var, çox gözəl xeyri var, xüsusən də uşaqlar üçün xeyri var. Özünü də istifadə edə bilərsən, uşağın da istifadə edə bilər. İnşallah, belər səfərim istifadə edəyək. Mütləq, mütləq qəbul eləmək lazımdır. Telli, kim axtarırıq? Rəqqası. Hansı rəqqası? Məşhur. Məşhur rəqqas. Kimdir məşhur rəqqas? Fərda yanıldı. 5 nömrə. 5 nömrə iştirakçı məşhur rəqqasdır. Ay qardaş, mən onu heç arda görməmişəm. Əminsənsə təsdiqlə. Məşhur deyil, çaşdırırlar. Mən
təsdiq edirəm ki, 5 nömrəli iştirakçı məşhur. Telli, görmüşsən haradasa, yoxsa intuisiyayla mı? Yox, hə, intuisiyayla elə deyir. Telli, sən ümumiyyətlə adam tanıyansan, yoxsa yox? Mən hə. Adam tanıyansan? Bəli, mən adam tanıyam. Çox gözəl. İndi biləcəyik ki, Telli nə dərəcədə adam tanıyandı? 5 nömrəli iştirakçı. Aşıq Telli iddia elədi ki, siz məşhur rəqqasınız. Bu, həqiqətən belədir. Beş nömrəli iştirakçı. Aşıq Telli iddia elədi ki, siz məşhur rəqqasınız. Bu, həqiqətən belədir. Bəli. Bəli! Gördün, Fərda. Gördün, Fərda. Gördün. Bravo, Telli. Zəhmət olmasa, bir dənə link at, mən sənə baxım. İndi dəqiq, bəlkə də görmüşsən, yadından çıxıb, yadına düşə bilər. Beş ömrəli iştirakçı, zəhmət olmasa, düşün aşağı. Özə rəqsin, həqiqətən. Milli rəqslərimizə. Fərda, artıq neçə müddətdir ki, sosial şəbəkələrdə, demək olar, bütün telekanallarda həmin 5 ömrəli iştirakçı qardaşımız çox məşhurdur və çox maraqlı, belə necə deyərlər, sümüyə düşən rəqsi var. Gəlin tanış olaq, xoş gəlmişsiniz. Sağ olun. Adınız? Zahid. Zahid, neçə yaşınız var? 47. 47 yaşınız var. Heç vermək olmur, maşallah. Oynamaqdan mı, qardaş? Nə vaxtsa rəqsdən məşhur olmuşsunuz? Yox. Peşəkar. Yəni, ancaq özünüz. Ancaq özüm. Ancaq özünüz. Özüm. O məşhur rəqsi biz görmək istəyərdik, bəlkə Fərdanı yadlamışdıq. Zahid var. Ha, buyur, buyur, ürəyim doludur. Sən niyə belə gec başlamışsan? Yoxsa sənin sümüyvə düşən mahnı bəstələnməmişdin deyək mi? Sən nə varmısan, mən də gəldin, 100 xal saldın dala. Zahid, təşəkkür edirik. Tanıdığın var da, yadına düşdü. Bu mənim yadımdan çıxar da. Bir də gəlsə tapacaq. Zahid, təşəkkür edirik. Arzu edirəm ki, bax, həmişə belə formada olasan. Çox gözəl plastikan var. Çox sağ iştirakinə görə uğurlar. Təşəkkür edək. Buyur. Belə, Telli məşhur rəqqası tapdı. Rəqqasımız Zahid burada. Necə deyərlər? Xariqələr yaratdı və Telliyə 100 xalı qazandırdı. Bravo! Fərda, buyur, növbə sənindir. Niyə ki? Növbə ilə oynayırsınız da, Telli. Bir dəfə səndə, bir dəfə... Mən tapmışam, mən hələ səhv eləyənə qədər oynayacaq. Gördüm. Telli təzə qanunlar yazır, dayan. Telli! Qanun deyil, bu həmişə belədir, indi bürünləri sahə hörmət eləyirlər. Telli, şöhlə kəndə yeni qaydalar gətirirsən. Yaxşı, yaxşı. Buyur, Fərda. Onsuz da tapmayacaq, nə söz ona verirsən? Fərda, acıqa tap. Acığa, əlbəttə ki. Kim axtarırıq? Biz indi axtarırıq, mən qarlarım. Rəqs edir. 8-dən əl çəkəndə öləmi 8-dir. Aha, 8 nömrəli iştirakçı rəqs edir. Bayaq sanki vırğılıya-vırğılıya deyirdin üstünə. 8 nömrəli iştirakçı mən təsdiq edirəm ki, yeni stildə rəqs eləyən rəqqas qardaşımız. Hətta yeni stildə. Hələ, çox yeni, çox. Təsdiqləndi. Bir dəqiqə ürəyinizi çəkin. Bəli. Fərdanın aşığına da kədə şeir deyəsin. Şeir deyim? Hə.
Aşığına şeiri var o. Aşığına. Aşığına. Səni sənsiz sevəcəyəm elə sənin aşığına. Məni yoxsun. Sənsiz sənin olacağam elə sənin aşığına. Sənsiz sevmək olur. Üzüyündə qaş olacağam, gözlərində yaş olacağam, yolun üstə daş olacağam elə sənin aşığına. Mən özüm elçin olacağam, ata anandan alacağam, eşqin sultanı olacağam elə sənin aşığına. Dəmdəzgahlı toy olacaq, aşıqlar meydan alacaq. Deyirəm, bax, o 8 nömrəli bəy də bəy olacaq, elə Fərdanın aşığına. Bravo! Gördün də Fərdan, məncə telini səni bağladın. O qardaşın toyunda 15 dəqiqəli stand-up ona hədiyə olsun, elə sənin aşığına. Sənin aşığına. 15 dəqiqəli ilə. Az deyil 15 dəqiqə. Gəlin soruşaq, 8 nömrəli iştirakçı. Fərda Xudaverdiyev bu dəfə iddia elədi ki, siz rəqs edirsiniz. Siz həqiqətən rəqs edirsiniz. Mən sadəcə rəqs eləmirəm, profesional şəkildə rəqsdə məşğul oluram. Peşəkar şəkildə rəqs edir. Bayaq vurguladınız ki. Bax, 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 yerə görə sığmadı. Təbrik, Fərdə. 8 nömrəli iştirakçı, zəhmət olmasa, düşün aşağı. Alqışlar. Xoş gəlmişsiniz. Xoş gəldik. Adınız nədir? Emin. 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 Neçə ildir peşəkar rəqsdə məşğulsunuz? 8 ildir profesional şəkildə məşğul olam. Az öncə Fərda bəy düz vurguladı, sadəcə həmin iştirakçı deyildim mən. Məşhur. Bir çox qeyd elədiyi kimi yarışmalarda Fərda bəy özü görüb. İştirak eləmişəm. Aygül xanımla da görüb. Dünya çempionatına qədər iştirak eləmiş profesional şəkildə rəqs qrupumuz var. İndi bizlər də səndən bir maraqlı rəqs görək. Təşəkkür rəqs edirsən və çox maraqlı quruluş vermişsən rəqsinə və ən əsası çox çətin rəqs elementləri var idi. Emin, təşəkkürlər, uğurlar, çox sağ ol, buyur. Uğurlar, qardaş. Və Fərda da 100 xalı qazandı, hesab bərabərdir. 100-100. Bəli. Bəli. Rəqqasları yola saldınız, hər ikiniz. Bəli. İndi görək kim axtar. Yoga mütəxəssisi. Yoga mütəxəssisi? Deyilə, yoga ilə məşğul olmuşsan? Yox, uzun müddət. Olmamışsan? Bəli, uzun müddət. Yəni,
bardaş oturup meditasiya belə öz ruh aləmini yeniləmə belə hə yaxşı sən deyirsən. Hə o da kimdir yoga mütəxəssisi? Sən canım bir dəfə arada elə telli. Meditasiya bilsən adamı nə edir? Vallahi həqiqətən ciddi sözümdür. Məşğul olmuşam. Şəhər yayındırmıram. Quran haqqı. 2 ayza. 3 nömrə. Çox. 3 nömrə. Nəyə görə 3 nömrəli iştirakçı düşünürsən ki yoga mütəxəssisidir? Məncə yoga duruşundan, saçından. Mən təsdiq edirəm ki, 3 nömrəli iştirakçı yoga təsdiqləndi. Sən aşığı qoyub yoga ilə nə işin var? Bax adama deyərlər. Sən nəyə lazımdır? Maşın mənim də disklə sürəcək. Ooo! Cavaba bağlı. Həla. Deyir, arığın qoruqda nə işi var ki, vurub bayağını. Vurub çını qırır, bəli. Mən bir söz demirəm. Ayda, bir də onunla eləmədin, nəsən yox ha. Aşıq Telli iddia elədi ki, siz yoga mütəxəssisisiniz. O güləndə elə onu deyirdi, hə? Əgər bu doğru olsa, Telli xanım 100 xalda qazanacaq. Səhv olsa, 100 xalı itirəcək, verəcək Fərdaya. Fərdə elə nervilənirəm. Siz həqiqətən yoga mütəxəssisisiniz, ya yox? Bəli, mən yoga mütəxəssisiyəm. Bəli, bəli, yoga. Amma ayaq uçma, bax, bir yenə vurdu. Yaxşı, döymə. Fərda. Fərda. Ayaq uçmalı səni. Amma ayaq uçma. Telliyin dilindən düşməyəcəksən. Şükürlər olsun ki, mən sənin ərin böyüləm. Mən o gözləri gördüm. Allah şükür ki, sən kimi ərim yoxdur. Oo, gözlərimi gördüm. Yaxşı, ər arvad temasını qoyaq qıraqat. Görək söhməli mütəxəssisimiz, iştirakçımız, yoga mütəxəssisi. O güldü, güldü, xanım güldü. Dəvət eləyək, dəvət eləyək, xarş edəm. Adınız nədir? Sevil xanım. Sevil xanım? Bəli. Yoga mütəxəssisisiniz? Bəli. Fərda məncə inanmırdı ki, siz yoga mütəxəssisi olasınız. Neçə ildir məşğulsuz bu işlə? Təqribən 20 il idmanla məşğul olmuşam, amma 5 ildir yoganı sevdiyimə görə. Dərslər verirsiniz mi? Bəli, bəli. Çox sağ olun, təşəkkür edirəm. Sevil xanım, çox sağ olun işləkinizə görə. Çox maraqlı məlumatlar verdiniz yoga barəsində. Uğurlar sizə, sağ olun. Sağ olun. Aşıq Telli yoga mütəxəssisini tapdı, növbəti 100 xallı qazandı. Təbrik edin. Hesab 200, 100. Fərda, növbə sənindir. Kim axtardır? Mən təmbəl adam axtardım və bəyək dedim, axt tapmışam onu. Kimdir? Tapmışam, bəli. Doğrudan. Bəli. Əminsən, Fərda? Qardaşımız oynayanda, o bir əsnəməyə əsnəyirdi. Ay, bu nə eləyir, bu nə oyun çıxardı? Qardaş oynayırdı bayaq. Aha, Emin. Emin. Emin oynayanda o bir narahatçılıq keçirdi. Dedi ki, ay, bu nə eləyir, ayaq. Bunun nə qədər vaxtı gedib buna, ay, dad. Şey, qutarsaydı gedib yatardım, məni tapsaydılar gedib yatardım. Nəhayət. Bu adamı tapmışam mən. Kimdir? Mən əminəm ki, 7 nömrəli iştirakçı təmbəl adamdır. Səhv, səhv. 2 dəfə dəsləyib. Fərda, onu da təsdiq edək. Mən təsdiq edirəm ki, 7 nömrəli iştirakçı təmbəl adamdır, amma düzələcək. Yavaş Təsdiqləndir. Yalandır. 7 nömrəli iştirakçı. Fərda iddia elədi ki, siz oyun ərzində əsnəyirdiniz və bu deməkdir ki, siz təmbəl adamsınız. Bu həqiqətən belədir. Mən istəyərdim ki, deyəm, təbrik edirəm, amma ki, yox, təmbəl deyiləm. Gördün mü? Yox, Fərda. Yaxşı, vurma, vurma. Ənə vırnı xırsan ondan. Gördün mü? Öf. Fərda. Ənə vırnı xırsan. Ona görə də, deyirik, o döylü, yaxşı bax, baxmıyorsan. Fərda, biraz geniş baxmaq lazım idi. Telli, narahat olmayı, əsas odur ki, Fərda 100 xal itirdi, 100 xal keçdi Tellinin hesabına. O yüzünə gəl. 300 xal. 300 xal. Hələt, hələt. Telli, bax, ikinci nəfəs açılıb. 100 xalı qazana bilərsən, növbəti 100 xalı. Kim axtardır? Haqsız, haqsız, hər şeyə dəl çalışır. Telli, ha, nə telli?
Aşık məncə sənə yaxın olar. Durub şey yapalım. Şirniyatçı. Şirniyatçı. Maraqlıdır. Şirniyatçı. Şirniyat yiyensən? Hə, çox. Doğrudan. Onda kimdir şirniyatçı? Görsəm elə Fərda bayaqları deyirdi ha. 7 nömrəli iştirakçı şirniyatçıdır. Aa. Onun şirniyatdan anlayışı yoxdur. Təsdiqlədi ya Fərda. O da yəndi sənin kimi ama şirniyatçıdır. 7 nömrəli iştirakçı. Aşıq Telli iddia elədi ki siz şirniyatçısınız. Ama Fərda sizə tənbəl adam demişdi. Siz həqiqətən şirniyatçısınız. Elə Fərdanın acığına sizi təbrik edirəm. Fərda, gördün? Gördüm. Fərda, niyə belə oldu? Ay Fərda. Fərda, bax. O telli o da sən. Hələ ki, adam tanıyan statusunu telli qoruyub saxlayır. Bravo telli. Səhv eləməmsən. Bravo telli. Şirniyatçı qardaş, hoş gəlmişsiniz. Hoş gördük. Adınız nədir? Salamlayıram. Çox sağ olun. Sizi izləyən tamaşa salamı salamlayıram. Təşəkkür. Adım Mansur Lətfovdur. Mansur. Bəli. Mansur, sırf şirniyat işinə məşğulsunuz. Bəli, sırf şirniyat ustasıyam. Neçə ildir? Artıq 4 ildir. 4 ildir? Bəli. Çox müəyyən qədər yetərincə bir müddətdir. Təşəkkür iştirakına görə. Çox sağ olun. Əlin qolun var olsun. Təşəkkür. Bravo. 400 xal telinin hesabındadır. Fərda, Fərda, xal yazanmaq lazımdır. Telinin tapmadığı adamı mən tapacağım. Aslında onu tapmalıydı. Getdi, yapışdı. Aşığı mı? Yoga yazadı. Aşığı mı? Bəli, aşığı. 4 nömrəli iştirakçı aşıqdır. Duruşundan da məlumdur. Və? Təsdiq edirəm ki, 4 nömrəli iştirakçı... Yox, Fərda, bax, yenə deyim. 4 nömrəli iştirakçı. Fərda Xudaverdiyev. Qardaş deyir ki, mən yoqam. İddia elədi ki, siz aşıqsınız. Bu, həqiqətən belədir. Təbrik edirəm. Təbrik edirəm. Təbrik edirəm, bəli. Nəhayət. Zəhmət olmasa düşün aşağı. Hə, gördün Telli? Allah səni aşığı sən tapmalıydın. Allah yüzünü güldürsün. Ama Fərda tapdı. Yox, mən dedim. Aşığı alqışlayaq. Mən elim axırda taparım. Fərda, necə tapdın onu? Hələsi ilə mən ağlıma gəldim. Nə olar, olar. Yenə yaxından tanıyaq bizim aşığımızı. Adınız nədir? Orxan. Orxan, xoş gəlmişsən. Xoş gördük. Neçə ildir bu aşıqlıq sənətiyində məşğulsan? 15 ildir. 15 ildir. Sənətindəyəm. O 15 ildə deməli, aşıq telli səni tanımayıb. Tanıyırdım. Tam. Mən axıra saxlayırdım. Görür, heç görür. Sürpriz eləmək istəyirdim. Tanıyırdı, görmüşsən deməli. Bərək o da, hə, Aşıq İlhamın bizim dostumuz, Aşıq İlham Aslanbəylinin tələbəsidir. Orxan, balaca sazda ifa elə, bizim qonaqlarımız bir başa sakitləşsin. Olar? Məli. Gecə keçdi. Gecə keçdi, düz ayrıla bilmədik. Ayrılıqdan, ayrılıqdan tez ayrıla bilmədik. Get, get, bu dəfə də düz, ayrıla bilmədik. Bu dəfə də get, beləcə ayrıla. Telə bax, Allah, telə bax. Pərdə üstə dalğalanan filə bax, Allah, filə bax. Bir dəlisov atdı yenə, haqqa çatat çatdı yenə, yeri göyə qatdı yenə, zilə bax Allah, zilə bax. Dağda qiyamət qoparan, döşdə sinəsi qabaran,
Saranı çəkib aparan, selə bax Allah, selə bax. Yüreğimi qan eyleyen, bağrımı şan şan eyleyen, ay visal, məni zəlimxan eyleyen, elə bax Allah, elə bax. Bravo! Eşk olsun. Kendi, bravo, Orkan, bravo. Uğurlar sənə, təşəkkür iştirakına görə və səni yola salırıq. Buyurun, çok sağ olun. Sağ olun. Fərda aşığı tapdı və növbəti 100 xalı qazandı. Bravo Fərda. Kim axtardı? Saç ustası. Közlə yeyib etməsini yaptı. Kimdir saç ustası? İki dənə buradan aparatur aparacaqsan, amma onu da ləqətdə gözəl səliqəli ədalətlə. 6. 6 önəl iştirakçı xanım deyirsən saç ustasıdır. Mən təsdiq eləyirəm ki, 6 nömrəli iştirakçı sənin qadınların qalmış. Gəl də, gəl də, dır, qutar tə, yə. Öldük tə. Saç usta. Təsdiqləndi. Bununla da sənin kitabın bağlandı. 6 nömrəli iştirakçı, Aşıq Telli iddia elədi ki, siz saç ustasısınız. Bu, həqiqətən belədir. Altın Önder iştirakçı, Aşıq Telli iddia elədi ki, siz saç ustasısınız. Bu, həqiqətən belədir. İstərdim belə olsun, amma bu belə deyil. Çox təəssüf, Fərdə bəy. Çox təəssüf. Niyə, ay dedi, niyə ki? Uduzun sandı, niyə döyürsən? Fərdə neyləsin? Fərdə tapmayıb ki, sən özün tapmışsan da, səhv elədin. Bəxtim deyir, yox, yox, qədər, yox, yox, deyil. 400 xal keçdi Fərdanın hesabına. Fərdanın hesabında 500 xal oldu. Özün də tapmışsan, nə söylüyorsan, çoxsa mənim xalımdır. Fərda, indi sənin növbəndir. Hə, sən görək kimdir. Xalım da rahatdır. 10 nömrəli iştirakçı saç ustasıdır. Niyə görə, Fərda? Elə belə. Fərda elə hamısını elə belə tapır. Həqiqətən, bax, məntiqlə baxanda bütün günü əyəb usta olan... Bəli. Salonlarda olan bizim dostlarımız, mənim özüm də elə salonuna getdiyim dostumuz Cəmil abimi də buradan salamlayıram. Yəni, bayaqdan onun duruşu bir əlcibdə belə dayanır. Onlar üçün ayaqda dayanmaq heç bir problem deyil. Bütün günü ayaq solurlar. Saç düzümünə görə, ümumiyyətlə fiziyinə görə deyirəm ki, 10 nömrəli iştirakçı saç ustasıdır. Və təsdiqləndi. Telli isə razı deyil. Təsdiqlənməmiş. 10 nömrəli iştirakçı. Fərda iddia elədi ki, siz saç ustasısınız. Bu, həqiqətən belədir. Telli xanım, çox təəssüf. Düzdür. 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 Telli, iştirakçımız istəyirdi ki, onu sən tapasın. O görə dedi ki, Telli xanım, çox təəssüf ki, Fərda məni düz tapdı. İçim töküldü, nə var sənə? Xoş gəlmişsiniz. Sən bəl alamı birinci nətər tapmışdım, mən də elə tapmışdım. Adınız nədir? Rafael. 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 Bir dəfə, mən 10 ildir öz saç ustamı dəyişmirəm. Amma bir dəfə gəlib səhə qıttıracaq. İnşallah. Kəstirəcəm. Baxın, Rafaelin əl işləri. Uğurlar arzırıq sizə. Çox sağ olun. Çox sağ olun işləkinizə görə. Buyurun. Çox sağ olun. Təşəkkür. Fərda saç ustasını doğru tapdı. 100 xalı qazandı. İndi hesabında 600 xal var. Bravo Fərda. Telli. Ay Telli. Mən məsləhət görərdim ki, bax, bayaq Fərdaya məsləhət gördüm. Sən Zingamega yağlarından istifadə edəsən. Bax, fikrin qarışdı. Yadından çıxdı, diqqətini cəmləyə bilmədin. Zingamega, içini də mad deyirsən zingamega. Sənə də lazım, bax, sən səhv elədin.
sən ondan istifadə eləsən, bütün diqqətini toplaya biləcəksən, diqqətini cəmləyə biləcəksən, fikrini necə lazımdır bir yerə cəmləyə biləcəksən və kim kimdir də eləcə də digər işlərdə uğur qazana biləcəksən. Yani, araya saldım birini içtim də. Bu dərman deyil, həqiqətən də çox gözəl, çox faydalı bir yağdır, mütləq istifadə eləmək lazımdır. Sən iç, gələn dəfə kim kimdir, gələndə görəcəksən ki, necə bütün iştahçıları bir-bir tapırsan. İndi kim aktardır? Gecələr ya. Ha, gecələr yatmır, taksi şirkətində operatordur. Yəni, sifarişlərə, zənglərə cavab verir. 9 gecələr... Yatmır. Yatmır. Zənglərə cavab verir. Hər təsdiqə, qırdın iş yəni. Nə təsdiq edirsən? 10 qalacaq yarımçı. Təsdiq elədim. 10 yarımçı qalacaq, ey. Ha, telli. Bilmirəm, tələsdik. Niyə baxışırsan ona? O da başqından bir eləyəm. Yoxsa, yox. Görmürəm mən. Xara baxayım, deyim ki, 9 fərdiyə baxayım. Xara baxayım mən. Oy, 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 oy. Yaxşı, yaxşı. Siz yerə baxmısan, telli. Gəl soruşaq. 9 nömrəli iştirakçı. Aşıq telli təsdiq edir ki, siz gecələr yatmırsınız. Bu həqiqətən belədir. Telli xanım, mən sizi təbrik eləmək istəyərdim, amma təəssüflər olsun, bir səhvdir. Təəssüf. O gecələr yatır. Necə lazımdır yatır? Deyirəm, belə deyə. Həm də güldü. Telli, Fərda ilə dalaşdın. Sonra keçdiyin ara sıra mənə. İndi də iştirakçılarla dalaşırsan. Fərda, kim axtarır? Naməlumu açıqlayayım. Artıq seçimini eləmişsən, Fərda. 200 xaldı, fikrini dəyişə bilməzsən, seçimini dəyişə bilməzsən. Naməlum məktəblidir, yəni şagirddir. Və buna görə Fərda, tapsan 200 xal. Bax, bu gözəl bacımız, Allah onu xoşbaxt eləsin. Universitetdən gəlsin. Universitetdən gəlsin. Mühafizə, zəhmət olmasa nəzarət edin. Bunu çıxardım sonra oyunumuzu oynayalım. Sən oyunu oyna. Bəli. Günə gün olsun, bacımızın səsi universitetlərdən gəlsin. Ona baxayalım. Gözəl ailə həyatı olsun inşallah. Həmişə gözəl xəbərlərini işləyək. İki nömrəli iştirakçı. Və mən təsdiq edirəm ki, iki nömrəli iştirakçı daha məlum qismində burada iştirak edir. Bununla da Telli xanımın gecəsi xeyrə qalsın. Təsdiq edir. İndi görə Fərdanın şirinliyi təsdiqini tapacaq, yoxsa yox? Ay Allah, əcdah olardana yoxdur. Həqiqə çox maraqlı olar, doğrudan da razıyam. İki nömrəli iştirakçı, Fərda Xudaverdiyev iddia edir ki, siz məktəblisiniz. Siz həqiqətən məktəblisiniz. Bəli, bu düzdür. Bəli! Heç mən kömək elədim. İki nömrəli iştirakçı, zəhmət olmasa, yaxın gəlin tanıyaq sizi. Özlə deyir, danışmıram, ay Allah. Bax, niyə demirsən telliyə ki, hə, mənə. Bax, niyə demirsən, soruşursan mən bayaqdan. Adınız nədir? Qızqayt. Qızqayt. Qızqayt bacım, sağ ol ay bacım, Allah sənə. Sağ ol ki, Fərda 200 xalı qazandırdın. Qızqayt, mənim xallarımı qaytarım. Qaytarmı? Qızqayt, neçə sınıf oxuyursunuz? 9-cu. Uğurlar sənə, buyur, təşəkkür. Fərda risk elədi, naməlumu seçdi və doğru tapdı. Bunun da sayəsində 200 xal birbaşa qazandı hesabında 800 xal var. Bravo Fərda. Telli, baxam, görək kim qalır. Bax, diqqətlə qalır. Gecələr yatmır, tənbəl adam və teatrda işləyir. Of, yaxşı, 9-u tapıram. Tap 9-u. Kimdir 9? Mən təsdiq edirəm, 9 nömrəli iştirakçı. Cim idi. Yox, hiç cim idi, baxımın doğurdu. Gecələr yatmır deyildi. Tənbəl adam. Tənbəl adamdır. Həqiqə cimi dəyişik, demək ki. 9 nömrəli iştirakçı. Aşıq Telli bu dəfə iddia elədi ki, siz tənbəl adamsınız. Bu, həqiqətən belə. Telli xanım, mən sizi təbrik edirəm. Təbrik edirəm. Sağ olun. Xoş gəlmişsiniz.
Sağ olun. Qardaş, sizin adınız nədir? Orxan Baxışov. Orxan. Bəli. Orxan, siz tənbəlsiniz. Deyilənlərə görə. Nəyə görə? Nəyə görə elə istəyərdim ki, məsələn, oturum, çayım simam var, çay özü gəlsin yanıma. Da mən özüm əziyyət çəkim onu götürməyim. Başqa ürəyin nə istəyirsən? Yanında pomidor yumurtası olsa lap yerinə düşər. Orxan. Oğulsan. Bəli. Samavar çayı. Orxan, əslində çox cəsarətli. Maşınınız adım var? Yox, maşın yox. O da sürməyə tənbəllik eləyir, kimsə sürsən. Almağa tənbəllik eləyirsən, kimdir bir də gedən bazara, ged oradan maşında. Orxan, nə deyirik? Təşəkkür edirik ki, gəldim bugün burada, nəhayət ki, iştirak etdim. Arzulayırıq ki, tənbəl olmayasan. Çox sağ olun. Əziyyətə qatlaşmaq lazımdır, mütləq. Təşəkkür iştirakına görə. Sağ olun, mənim qardaşım. Çox sağ olun. Elmi, nəhayət ki, 100 xalı qazandın, tənbəl adamı doğru tapmaqla. Alqışlar telliyə. Fərda, kim axtardı? Gecələr yatmır, yoxsa teatrda işləyir? İkisini də birdən deyəcəm. Yox, birini deyil. Birini deyil, birini deyil, avtomatik o bir sizə sənin hesabına yazılacaq xalım. Mən sadəcə, bax, demək istəyirəm ki, bayaq, çünki teatrda işləmək baxımından mən aktyorluqla qarışdırırdım, amma siz, sən aparıcı olaraq dedin ki, səs işi ilə bağlıdır. Kimsə də rahat olsun ki, səs işi ilə bağlıdır, yəni texniki tərəfdə işləyir qardaşımız. Əminəm ki, bir nömrədir, amma mən ona əlimi uzatmaqla onu krupmu göstərməyinizi xaiş edirəm, çünki teatr, kino fərqi yoxdur, yarazlı sahələrdə, bizim sahədə çalışan hər kəsi istəyirəm, hər kəs tanısın, qardaşımı krupmu istəyirəm. Hansı nömrə? Amma bir nömrə teatrda işləyir, amma mən istəyirəm xanımı tapaq, 6 nömrəli istəyirəkdir ki, gecələr yatmır. Gecələr yatmır. Amma Fərda, mən deyim... Məsələn, qardaşımı krupmu görsünlər yəni. Yəni, variant olaraq deyirəm ki, hər ikiniz fikrinizi toplaya biləsiniz. Teatrda xanım səs operatorlarda, səs rejissorlarda olur. Olur da, mən demirəm onu. Yəni, bu həqiqətən də xanım da ola bilər, kişi də ola bilər. Əslində, çətin seçimdir. Amma əmin sənsə təsdiqlə. Mən təsdiq eləyirəm ki, 6 nömrəli iştirakçı xanım gecələr yatmır. Yəni, taksi xidmətində, operator vəzifəsində çalışır. İnşallah gün o gün olsun, özünüzün şirkətiniz olsun. 6 nömrəli iştirakçı. Hər şey sizin cavabınızdan asılı. Amma sizin cavabınız Tellinin ifasından sonra olacaq.
var külüm yok, bülbül oldum gülüm yok. Ben bu eşke düşeli ağlamaktan günüm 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 yok. Bravo. Değil mi? Teşekkür ederim. Yaxşı rəqs elədiniz. Bu oyunun sonunda yaxşıdır. Münasibətləriniz bir balaca istiləşdi. Yəni başlayandan qırğına çıxmısınız. Yəni bu belə yaxşıdır. Mən eləyim dedim çıxanda gələrlər xalan maşınla vurar. İndi hər şey. Altın öndər iştirakçı. Fərda Xudaverdiyev iddia elədi ki, siz gecələr yatmırsınız. Yəni taksi şirkətində operator kimi çalışırsınız. Bu həqiqətən belədir. Çox təəssüf, amma Fərda bəy qalib gəldi. Telli! Gəl gir qoluma, telli! Ay, telli, telli! Ay, telli, telli, ay qız! Əsəbləşmə, nervləndirmə də. Yavaş, yavaş, kürdün, kürdün, yavaş, yavaş! Alqışda! Təşəkkür telli, çox sağ ol. Rəqib idin, çox maraqlıydın. Zəhmət olmasa, hər iki iştirakçı yaxın gəlsin. Üçün gəlin, bəri biz tükən çaydan zaddan nəyim ki? Alqışlar iki iştirakçımıza da. Xanım, birinci sizdən başlayaq. Xoş gəlmişsiniz. Adınızı deyin, zəhmət olmasın. Fəridə. Fəridə. Fəridə xanım, neçə müddətdə çalışırsınız bu sahədə? Artıq 3 ildən çoxdur ki, bu xidmətdə işləyirəm. Fəridə bəy əvvəldə düzgün bildirdi. Doğrudan da həqiqətən çoxdan açılmış taksi xidmətlərində xanım məhz operatorlar üstünlüyü verilir və ən çox xanım operatorlar olur orada. Bravo. Mən köhnəyəm axayım. Fəridə xanım, bugün növbədəsiniz. Bəli, birazdan çıxıb gedəcəm növbədə. Birazdan çıxıb gedəcəksiniz. Fəridə xanım, mən sizə digər iştirakçılardan iki dəfə çox təşəkkürümü bildirmək istəyirəm. Nəyə görə? Çünki siz hal-hazırda yatıb dincəlməlidir ki, gecə növbədə olacaqsınız. Siz bu vaxtınızı kim-kimdir də iştirakınıza sərf elədiyinizə görə sizə təşəkkürümü bildirirəm. Çox sağ olun, işlərinizdə uğurlar. Buyurun, təşəkkürlər sizə. Sağ olun. Fəridə xan. Və sonuncu bir növməli iştirakçımız. Adınız nədir? Ramil. Ramil. Bəli. Ramil, hansı teatrda işləyirsiniz? Dövlət Gənc Tamaşaçılar Teatrına. Dövlət Gənc Tamaşaçılar Teatrına bir alqışlar. Aktyor və texniki heyətinə rəhbərliklə dərin təşəkkürümüzü bildiririk. Salamlarımızı çatdırırıq. Ramil. Bəli. Asan iş deyil. 4 il işləyirəm. Bəli, təbii ki. Təbii ki, elədir. Çox sağ olun. Bu adamları da tanımaq lazımdır. Mütləq, mütləq. Sağ olun. Təşəkkürlər, Ramil İştakına qədər. Buyur, çox sağ olun. Və 1000 xalı qazandı. Fərdə 100 xalı qazandı. Telli, kim kindirin qalibi isə? Ay, o 100-ün elini sən onu da verin. Təbii ki, Fərdə oldu. Bak, bu elektronikistən ən güzəl məişət abadanlığı Fərdəyə təqdim olundu oyunumuzun qalibinə. Təşəkkürlər, bak, bu elektronikistən. Telli, heç olar ki, sən əl boş olasalaq. Sponsorumuz Çiko'dan dadlı, ləzzətli tumlar, çərəzlər. Telli, sənə təqdim olunur. Buyur. Sponsorumuz və sponsorumuz Zinka Mega'dan balıq yağları. Təşəkkürlər Zinka Mega'ya. Və təbii ki, mənim həmişə olduğu kimi öz təşəkkürlərim də var. Geyinmə görə. Defakto mağazalar şəbəkəsinə təşəkkürümü bildirirəm. Əziz tamaşaçılar, yeni kolleksiyalar gəlib. Gedin, baxın, mütləq alın, geyinin, keçinin necə lazımdır. Təşəkkürlər Defakto mağazalar şəbəkəsinə. Saç düzünmə görə isə Usta Misirə, bizim dostumuz Usta Misirə dərin təşəkkürlər. Gələn həftə eyni gündə, eyni saatdə yenidən qarşınızda olacaq və bir daha gələcəyik. Deyək ki, kim kimdir?